Axşamınız xeyir olsun. Bakı vaxtı ilə saat 19-u göstərir. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin bu saat hazırladığı buraxılışı mən Əfsanə Mehdiyeva təqdim edəcəm. Əvvəl canlılar, daha sonra ətraflı. Bugün oktyabrın 7-si, vətən müharibəsinin 11-ci günüdür. 4 il əvvəl bu tarixdə nələr baş verib? Yaddaşımızı xronologiya ilə yeniləyək. İşğaldan azad olunan ərazilərdə daha 3000 hektar sahə minalardan təmizləndi. Zaqatalada şabalı ağacları quruyur, məhsuldarlıqsa kəskin aşağı düşdü. Səbəb nədir? Qubada paraşütla uçan şəxs faciəvi şəkildə həlak oldu. Göygöldəsə əqrəb zəhəri bir nəfərin həyatına son qoydu. İndi isə daha ətraflı. 7 oktyabr 2020-ci il. Azərbaycan ordusu 4 il əvvəl bugün cəbhədə əks hücum əməliyyatlarını uğurla davam etdirirdi. Tarixə vətən müharibəsinin 11-ci günü kimi yazılan həmin dövrə nəzər salmışıq. İzləyək. Atəş! Vətən müharibəsinin 11-ci günündə torpaqlarımızın düşməndən azad olunması üçün cəbhədə qızğın döyüşlər davam edirdi. Həmin gün cəbhənin müxtəlif istiqamətlərində gedən qızğın döyüşlər zamanı düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edildi. Müdafiə Nazirliyi Ermənistan ordusunun məhv edilmiş döyüş texnikasının siyahısını açıqladı. 250 ədək tank və digər zirehli texnika, 270 ədək artilleriya, yayılım ateşli raket sistemləri və mina atan, 60 ədək hava hücumundan müdafiə vasitəsi, 11 komanda idarəetmə və müşahidə məntəqəsi, 8 silah sursat ambarı, 150 ədək avtomobil texnikası və 1 ədəd S-300 zenit raket kompleksi sıradan çıxarılmışdı. Ermənistanın fərari hərbçiləri isə döyüş mövqələrini öz başına tərk edirdi. Saat 18:00 radələri. Döyüş meydanında məğlub olan Ermənistan silahlı qüvvələri cəbhədən çox-çox uzaqda yaşayış məntəqələrindəki mülki vətəndaşlarımızı hədəf alır. Bununla da həlak olanların sayı 30-a, yaralananların sayı isə 140-a çatır. 427 evə və 66 mülki obyektə ciddi ziyan dəyir. Bununla da kifayətlənməyən Ermənistan qadağan olunan bombadan istifadə edərək Bakı-Tbilisi-Ceyhan boru kəmərini hədəf almağa çalışdı. Lakin 30 illik həsrətin qarşısını heç nə ala bilmədi. Azərbaycan bayrağı Cəbrayılın mərkəzində dalğalandı. Azərkosmos Açıq Səhmdar Cəmiyyəti işğaldan azad olunan Suqovşanın Azerskay peykindən əldə edilmiş təsvirini yaydı. Fidan Mahmudova, Orxan Qayıbov, ASTV Xəbər. 4 il əvvəl azad edilən torpaqlarımız düşmənin 30 il ərzində bastırdığı minalardan təmizlənir və yenidən qurulur. Ötən həftədə 73 tank, 159-u piyada əleyhinə olmaqla 232 mina, eləcə də 415 partlamamış hərbi sursat zərərsizləşdirilib. 3000 hektara yaxın ərazi təmizlənib. Bu barədə Mina Təmizləmə Agentliyi məlumat yayıb. Buraxılışımız davam edir. Qubada paraşütlə uçan şəxs faciəvi şəkildə həlak olub. 38 yaşlı Şamo Mehdiyev rayonun Qırız Dəhnə kəndində dağlıq ərazidə uçuş zamanı idarəetməni itirərək yerə çırpılıb. O, aldığı xəsarətlərdən vəfat edib. İxtisasca diş həkimi olan Şamo Mehdiyev həm də həvəskar paraşütçü idi. Göygöldəsə Əqrəb Sancan müəllim dünyasını dəyişib, hadisə rayonun Aşıqlı kəndində qeydə alınıb. Məlumata görə 49 yaşlı Adil Məmmədovu zəhərli həşərat həyətiyanı sahədə işləyərkən sancıb. 2 gün sonrası halı pisləşib. O, bir ay xəstəxanada müalicə alsa da, təəssüf ki, həyatını xilas etmək mümkün olmayıb. Adil Məhərramov Göygöl rayon Toğanalı kənd orta məktəbində gənclərin hərbi hazırlığı fənnini tədris edirdi. Qazaxdan da xəbərimiz var. Qazaxda odlu silah saxlayan və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs həbs edilib. 44 yaşlı Namiq Abbasovın yaşadığı ünvandan marixuana, eləcə də Kalaşnikov avtomatı, daraq və patronlar aşkarlanıb. Faktla bağlı cinayət işi açılıb. Siyəzəndə isə polisin keçirdiyi tədbirlərlə rayon sakini Sabir Məhərrəmov saxlanılıb. Onun üzərindən narkotik vasitə olan heroin, marixuana və metamfetamin aşkarlanıb. Məhkəmənin qərarı ilə Sabir Məhərrəmovun barəsində həbs qəti imkan tədbiri seçilib, araşdırmalarsa davam etdirilir.
Bir çox yeməklərimizə, xüsusən də pulova dad verən şabaldı bu gedişlə bir neçə ilə bazarlarda tapa bilməyəcək. Daha doğrusu, yerli şabaldı tapa bilməyəcək. Çünki şabald ağacları məhv olur. Bəzi ağaclarda məhsul o qədər azdır ki, sakinlər onları toplamağın əziyyətinə belə qatlaşmaq istəmirlər. Səbəbini əməkdaşımız Zaqatalı da araşdırıb, reportajda hazırlayıb. İzləyək. Böyük ekoloji və iqtisadi əhəmiyyətə malik olan şabald ağacları son illərdə yox olma təhlükəsi ilə üzrədir. Şabald ağaclarında son illərdə kütləvi şəkildə sirayət edən xəstəliklər məhz bu ağacların qurumasına, məhsuldarlığın aşağı düşməsinə və zamanla ağacların tamamən yox olmasına səbəb olur. Ona görə bu ildə şabald bağlarında meyvə azdır. Sakinlər bəzi ağaclara çıxmaq əziyyətinə və təhlükəsinə qatlaşmaq belə istəmirlər. Çox olanda 30-40 ağacdan bir tona kimi şabald olurdu. İndi dolu düşübdü, o boyda nə də yoxdur. Keçəlinə qədər bir ilə əməli azalmağa fərqi var, heç çırpıyanlar da var. Bir ildə ki, görürsünüz, məhsulumuz olduqca azdır. Azdır. Bu da ağacların qurumasıdır, xəstəliklərdir, qurt düşürdür, dolu ilə, iqlim dəyişiklik kimi də bizdə gedir. Ona görə bəlkə ona bağlayırlar. Da onu bilən yoxdur. Məhsuldarlıq, əməli cırlaşma gedir də. Şabalıt bağlarında göbələk mənşəli gövdə yanığı xəstəliyi daha çox müşahidə edilir. Bu xəstəlik ağacın inkişafını zəiflədir və sonra qurudur. Ona qarşı effektli mübarizə aparmaq da çətindir. Şabalıt ağacı hündür ağac olduğu üçün bunu mexaniki mübarizə aparmaq da mümkün deyil. Kimyəvi mübarizə aparılması Sovet dönəmində helikopterlərlə profilaktik olaraq kütləvi çiləmə icra edilirdi. Amma əfsuslar olsun ki, hal-hazırda bu proses aparılmır. Həm də həmən çiləmə dövründə xeyirli həşəratları, arılar sahərlərdən çıxarılmalıdır. Mütəxəssislər deyirlər ki, şabalıd ağaclarını xilas etmək üçün ərazi karantinə alınaraq xəstəliklərə qarşı mübarizə aparılmalıdır. Əks halda mətbəximiz yerli şabalıdsız qala bilər. Amma vəziyyət çıxılmaz da deyil. Xəstə və qurumuş ağacların yerinə əkmək üçün rayonda kifayət qədər tink yetişdirilib. Gördüyümüz bu tinçilikdə 2 illik şabalıd ağacları var ki, məhz bu ağaclar bu ilin payız aylarında artıq meşə zolaqlarının yaşıllaşdırılması məqsədilə əkinə həyata keçiriləcək və bu ağaclara düzgün aqrotexniki qulluq tədbirləri görüldükdə 10-15 il ərzində tam məhsuldarlığa düşəcək. Şabalıd ağaclarında 2019-cu ildə müşahidə edilən zərərvericilərə qarşı isə bioloji mübarizə aparılacaq. Bunun üçün aprel ayında Torimus sinensis həşəratları gətirilərək şabalıdın daha çox becərildiyi dağətəyi zonalarda təbiətə buraxılıb. Nigar Davudova, Vüqar Mirzəyev, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Əsil payız meyvəsi olan narsa piştaxtalarda artıq yerini tutur. Saatlıda bu meyvənin yığımı artıq bir həftədir ki, başlayıb. Məhsuldarlıq bol, tələbatsa yüksəkdir, istər yerli, istərsə də xarici bazarlarda. Payızın rəmzi olan narın yığımına saatlıda ötən ayın sonundan başlanılıb. Bu il məhsuldarlığına görə yerli sortların seleksiyası nəticəsində yaradılmış Minas Şirin nar sortu xüsusilə fərqlənir. 120 hektarı 2018-ci ildə, qalan növbəti illərdə də qalan hektarlar salınıb. Keçən il birinci il məhsul yığdıq, düzdür, keçən il biraz az oldu. Ancaq bu il 3000 tonacan məhsul gözlənilir, hektardan 25 tonacan məhsul yığılmalıdır. 280 hektar ərazini əhatə edən nar bağı superintensiv üsul ilə becərildiyindən yüksək keyfiyyətinə görə seçilir. Bu nəticə isə heç də asan ərsəyə gəlmir. Narın becərilməsindən saxlanılmasına qədər hər dövrdə aqrotexniki qaydalara riayət olunur. Ona görə də məhsulun yığımından sonraki mərhələsi də vacib məqamdır. Ağaclardan yığılan məhsul çeşidləmə bölməsinə gətirilir. Burada narlar kalibrinə və çəkisinə görə ayırt edilir.
Burada biz həm eksport, həm daxili bazar, həm soqluq olaraq çəkidirik. Çəkdirmə mərhələsi həm çəki olaraq, həm də kalibr olaraq ölçülür. Çəki olaraq 200-250 qramdan 700-750 qram arası dəyişir. Ortalama çəkimiz 400-500 qram arası götürülür. Satış üçün nəzərdə tutulan məhsuldan əlavə əldə qalan narlar isə xüsusi soyucu kameralarda saxlanılır. Bu anbar 2000 ton məhsul tutumuna malikdir. Burada toplanılan nar təxminən 2 aydan sonra satışa çıxır. Soyducu ambar artıq 3 ildir ki, fəaliyyət göstərir. Bizim sahədə çeşidlənən mallar hansı siniflərə ayrılırsa, həmin siniflərdə uyğun olaraq burada fərqli-fərqli kameralar da yerləşdirilir. Ümumi 10 otaqdan ibarətdir. Ümumi hər bir otaq yəni 150-200 tona yaxın məhsul tutur. Saxlama dərəcəsi isə hər bir məhsulda dəyişir, yəni çeşidə görə dəyişir. İstehsal olunan məhsul həm yerli bazarda satılır, həm xarici bazarlara ixrac olunur. Hətta artıq Avropa bazarlarına da nar göndərilir. Tələbata gəlincə... Keçən ildə xarici bazarlara satdıq, NDB-nin çox ölkələrinə satdıq. Bu illəri də iki maşına can Rusiyaya gedib. Avropa bazarında nar məhsuluna çox tələbat var. Orada çox bahadır. Ona görə... İndi axtarırıq, bu ildə çıxacaq Avropa bazarına. Keçən il bir maşın göndərmişdi, bu ildə çalışırıq ki, bəlkə daha artıq göndərək. Bu bağdan gələcəkdə 10 min tona qədər məhsul tədarükü gözlənilir. İldən ilə məhsuldarlıq artdıqca xarici ölkələrə nar ixracının artırılması nəzərdə tutulub. Elnur Ələkbərov, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Məşhur Azərbaycan filmlərindən birində deyildiyi kimi, bu kino ki var, çox qəliz məsələdir. Qazaxda kinoteatrın fəaliyyəti nəinki qəliz, hətta acınacaqlı vəziyyətdədir. Sovetlər dövründə fəaliyyət göstərən binanın indi təkcə köhnə əlifbayla yazılmış adı qalıb. 59 yaşı olan kinoteatrın taliyi necə olacaq? Əməkdaşlarımız elə bu sualı cavab axtarıblar. Sonraya getməyə növbəyə dururdu. Bilir elə orada ki, tapılmırdı. İkinci seansa gedirdik. Avadanlıqlar özü belə bugün heç olmasa tarixi eksponant kimi qorunub saxlansa yaxşı olar. 1965-ci ildə istifadəyə verilən kinoteatrda bir vaxtlar gündə 3 seans film nümayiş olunub. 600 yerlik tamaşası tutumu olan məkanda indi sadəcə yer əsir. Sınıq salxaq oturacaqlar, toz basmış səhifələrini gəmiricilərin çeynədiyi sənədlər və küncələrə atılıb qalan avadanlıqlar. Vaxtı ilə kinoletlərin və kinoya aid olan sənədlərin toplanaraq bir yerdə saxlanıldığı, insanların isə sevərək toplaşdığı Azərbaycan kinoteatrındayıq. Bu Azərbaycan kinoteatrı ki, Qazax şəhərinin mərkəzində yerləşir. Ancaq gəlib gördüyümüz mənzərə ona əsas verir ki, artıq insanlar bura toplaşa bilməzlər, çünki oturacaqlar sınıq salxaq, qeyd etdiyim kinoletlər isə köhnə qutulara yığılaraq kinoteatrın bir küncünə atılıb. Bu, keçmişimizin bir xatirəsidir. Uzun illər bu avadanlıqlarla, bu film nümayiş etdirilən texnologiya ilə biz filmlərə baxmışıq, kinolar izləmişik. Amma bugünkü vəziyyəti çox acınacaqlıdır, çox bərbat vəziyyətdədir. Hər şeyin bərbat olduğunu görürük. Yəni, toz torpaq içində avadanlıqlar sıradan çıxıb, zal, yer, hər bir şey bərbat gündədir. Çox acınacaqlı vəziyyətdir. Güc bəla ilə addımladığımız, pləkanlarından tutmuş dam örtüyünə kimi qəzalı vəziyyətdə olan mədəniyyət ocağı indi əsl xarabalığı xatırladır. O vaxtları yaxşı idi. Mən istərdim ki, indi kinoteatr yenə şey olsun, yenidən fəaliyyət göstərsin. Nəvələrimi də götürürüm, əlindən tutum, kinoteatrə gəlim. Həftənin hər günü bir məktəbin kino günü idi. Həftənin birinci günü bir məktəb, ikinci günü bir məktəb, üçüncü günü başqa bir məktəb. Məktəblər üçün də günorta dərsdən sonra
Hər gün bir məktəb burada kinoya gəlirdi. Mədəniyyətdir, həyatın varlığı deməkdir, həyatın cüzüsü deməkdir kino. Mən qonşu rayonda olduğum, Aksava rayonu, Daşıstaban kəndində yaşayaraq, amma yenə həmişə buraya gəlmişik biz kino filmlərə baxmağa. Mədəniyyət Nazirliyinin suallarımıza cavab olaraq bildirildi ki, kinoteatrın təmiri gündəmdədir. Dövlətin dəstəyi ilə biz regional mədəniyyət müəssisələrinin müasir tələblərə uyğun yenidən qurulması, müasir distribusiya şəbəkəsinin formalaşması istiqamətində işlər planlaşdırılır əlbəttə ki və bu çərçivədə kinoteatrın da təmir olunması üçün yol xəritəsi hazırlanmış və müxtəlif işçi qrupları arasında müzakirələr aparılmaqdadır. Bəli, verilən vəd nikbindir. İnanaq ki, kinoteatrın qapıları tezliklə tamaşaçıların üzünə açılacaq. Əl-Məmməd Nəbiyev, Elmar Qasımov, Yusal Qaracan, ASTV xəbəri. İndi sizə elə bir qəhrəmandan söz açacağıq ki, onun həyatından film çəkilib kinoteatrlarda nümayiş oluna bilər. 44 günlük vətən müharibəsində 70 əskərin həyatını xilas eləyib. 5 posta Azərbaycan bayrağını sancıb şəhid kapitan Sənan Kərimov. 4 il əvvəl torpaqlarımızı işğaldan azad eləyən igidlərdən biri kimi adını tarixə ən parlaq hərflərlə yazdırıb. Bugün onun anım günüdür. Böyük ehtiramla yad eləyirik. İnşallah Allahın köməkliyi ilə. İnşallah mənə səhər. İnşallah, inşallah. Sənandır. 1991-ci il, martın 29-unda Ağdamda Kərimovlar ailəsinin oğul övladı dünyaya gəlir. Amma doğma yurdunda böyümək ona nəsib olmur. Sənan 1 yaşında atasının qucağında torpağından məcburi köçkün düşür. Həmin vaxtdan onunla bərabər doğma yurda qayıtmaq arzuları da böyüyür. Mən də bir ata kimi fəxr edirəm ki, mənim Sənan kimi oğlum olub. Məndən halallıq almışdı. Döyüş yoldaşları həmişə Sənanın haqqında əsil qəhrəman kimi söz açırlar. O, inanılmaz həmlə ilə 70 nəfərlik heyəti mühasirədən çıxarıb. Lap kiçik vaxtlarından Sənan hər birini seçib. Aprel döyüşlərində iştirak eləyib Sənan, 44 günlük Qarabağ döyüşlərində. Mən Sənanla qürur duyuram, Sənan kimi oğullarımla qürur duyuram. İki bacının yeganə qardaşı olan Sənan nişanlıydı. Mənim qardaşım qəhrəmandır. Döyüşlə danışanda deyirdi ki, bacı, bax nə lazımdırsa vətən üçün eləməyə hazırıq. Siz də hazır olun, qan lazımdırsa qan verəcəyik, canımız lazımdırsa canımızı verəcəyik. Qururla danışırdı hərbiçi olduğundan. Məktəbdə də zaten elə idi, çox qururlu duruşu var idi, çox fərqli duruşu var idi. Sənan Kərimov Füzuli və Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə şücaəti ilə seçilib. Ölümündən sonra ona Rəşadət Ordeni, həmçinin vətən uğrunda Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Şamilə Şamil qızı, Elxan Axundov, Günel Habil qızı, ASTV xəbər. Həyatın mənası onun uzunluğu ilə yox, mahiyyəti ilə ölçülürmüş. 44 gündə canlı vətən uğrunda verən gənclərimiz bunu bizə bir daha öyrətdilər. Allah hər birinə rəhmət eləsin deyirik. Bugünkü buraxılışımız elə buradaca bitir. Sağ olun, salamat qalın.